köyden bulardan hansını tahım. Ama Qugula kimi kızamda mane taksam yaraşacak babamın canı. Parıltı yapam. Ne oldu ay Durna? Paltar seçebildi. Ay ma, heyecandan mahalle gelir güleceğim. Ölmezsen, görüşe gelirsen de ere gelmişsen ki. Az bu ne paltardı? Yasa gelirsen. Ay ma niye öyle diyorsan ha? İlistarana paracaklar beni yemeye. Gerek geçek görünüm de elegans görünüm. İç devremizdi. Ay bala, biraz sade görün de. Koy demesin ki görmemişti. Ay ma, niye öyle diyorsan ha? Menden gözü tok adam mı var ha? Ay ma bak, gözlük cemişi yaxşı yadıma saldın. Ne pulların kalanı ne vaxt qayta deyirsən? Az pulu ne inirsən? Bir de ki Nergiz getdi, pul da getdi. Sana 100% pulu verdi anasına. Elvi çek. Ay ma, mən pulsuz tölə çıxamaram. Ay kız, oğlan seni görüşe aparır, sen onu görüşe çağırmırsan. Qoy xərci o çeksin. İki daşlar arasında pulu ne inirsən? Ay ma, onları bilirəm daha sen de. Qaydıysan o nəviyə, bilirəm onları. İndi bir şey yemək yeyirik. Sonra nişanlımdı da ana çıxacaydıyız diye bakacağız. Ne bileyim, et maşını görmüşüm indirimde onu alarıq. Ay kız, ne nişan? Nişan nedir? Hele bir koy oğlan seni görsün, beğensin, bir iki kelime söz kessin senden. Ne olup hara kaçırsa? Ay mama bak, cığalıq eyleme. Senden götürüp bunun anasına verir mi? Verir. Sen de atasından al, mağa qaytar. Ne var ki burada? Hey, haydi. Orada da belə eləsən, qaldın üstündə. Mən mamı qanamadım. İndi o mənə yaxşı mı söz dedi, pis mi söz dedi? Yerden o kadar içmişim ki. Mağara mağam da deyir, ağzı ağız içsin, haqqullahsız. Çok çay içen de karnın şişecek. Kişiler de karnını kadınları hoşlamayırlar. Sonra da deyir ki, ma, ağız ne kadar içirsen, elə bil paltar yoğursan. Ma bak. Sen içmirsen. Gözlerim soysun. Hey, yemekli babam da zencim içirdi. Göz diyordu soysun, sonra hortuladı bitirdi. Yenirdi? Hortuladı. Yatım lan çıkıyor. Şehir şu an sana. Bilmiyorsam hortulatmak neydi. Gözde görse de şap. Lazım değil, lazım değil. Gösterme. Ne hoş bakma Alim. Deyirəm biz ki, ilk görüşdən bir-birimizi qanırıq ha, bizə ölüm yoxdur. Bu nə boyda mürəbbədir? Elə bil bizim ağzımızı avtobus qapısıdır. Ne aktarırsın? Yiyelim görüm içinde karçıka var mı? Ne? Karçıka nedir? Ha, sen bilmiyorsan karçıka nedir? Her defa yadımdan çıkıyor ki sen şehir uşağısın. Karçıka balaca kara şeyler olur ya, şirine daraşıyla bak. Biri bile gelirler. Ben duydum, bilirsen balarla anladım, götürdüm bile bize. Karçıka. Bu saat temizleyeceğim. Eyleş, eyleş, özleri gelip temizleyecekler. Durna,
hanım, eyleşin, gelip özleri həll eləyəcəklər. Eləyəşəmiyorsun, dana açıq ilanım işidir. Bak. Ay ofisiant kardeş. Ay ofisiant qaqa. Git eysini nəmlə buraya etdir. Xanımları atılmayın, mən indi özüm yetişdirəcəm. Gedim, geç, getdi, dana. Durna. Ha. Eləmə, eyleş. Gedim, eləyəşəm, dana. Gəlib təmizləyəcəklər, dedim, eyleş. İlyaşam dedim özüm dana, niye ersendirirsen beni? Sen niye danışmıyorsun ağrını alın? Bayağıdan öyle ben danışıyorum. İmkan verirsen danışarım. Haycan. Neyse, deyirəm, yenə ürəyin nəsə istəyirsə deyim getirsinler. Yox, hiç zat istəmirəm. Öydən çıxanda ki, boş qab yemişdim yemək. Deyirəm, köy yeməklərinin heç dadı yox da, öy yeməklərinə çatmaz da. Siz nə yaxşı yedin? Yerəm, şükür Allah'a. Hali mərə rast gəlmişəm. Rəhmətli nənəm deyirdi ki, süfrədə yemək varsa, ye. Yoxsa yemək səndən küsər, küsməsin deyə yedim, dan Ali. Yaxşıdır ki, nənən də var. Yox, nənəm çoxdan rəhmətlidir. Bunu mənə rəhmət edəsin. Ölənlərin rəhmətlidir. Gözdə qutarım bunu. Sağa söz verəcəm. Dur. Bana bak. Neler var ile düzeldin deyisine ne seher geldi. Ay Ali. Sen bayağıdan söz demek istedim ahın alım. Ama bilmiyorum ne terdiyim utanıyorum. Buyur. Ne? O tərəfi etmək istəyirəm. Durur geçsən. Sansandana, fikirləşmərsən ki, qız çoxdu verməmək üçün aradan zırıfdı. Yox, niyə elə fikirləşmiş? Getmək istəyirsən, buyur gedin, onsuz da mən də gedəcəm. Hə? Ha, olay. Zalım. Zalım az qaldı, mənə də yesin. Xəstə qızı xəstə.